44 gün davam edən vətən müharibəsində vətənin qeyrətli, vətənpərvər, igid oğulları sinələrini düşmən gülləsinə sipər etdilər. Şəhid oldular, torpağa qarışdılar. Vətən torpağı kiçilməsin, daha böyük olsun deyə. İyunun 12-sində həmin qəhrəmanlardan birinin, Sahil Hüseynovun doğum günü ilk dəfə onsuz qeyd olundu. Sahil Habiloğlu Hüseynov 2021-ci ildə Ağcabədə rayonunun Xocavənd kəndində anadan olub. Azərbaycanın milli qəhrəmanı Sadıq Hüseynovun yaxın qohumu olan Sahil də vətənpərvər ruhda yetişmişdi. 2019-cu ilin ortalarında hərbi xidmətə yollanan qəhrəmanımız orduda atıcı peşəsinə yaxından yiyərlənib. Tovuz döyüşlərinin fəal iştirakçısı olub. Sahil elə bir uşaq idi. Sahil düzdür, böyüyümüz oldu. Böyük uşaq olmasa da ortaq olaydı. Amma onun belə mərtliyi ilə, onun cəsurluğu ilə, onun qorxmazlığı ilə mən fəxr edirdim həmişə. Həmişə fəxr edirdim. Və qorxaq uşaq döyüldü, ürəkli idi. Ondan sonra Sahil deyəndə elə bir Sahil bizim nə təbii, ən elə bir zirvədir ki, mən onun elə bir kölgəsində mən yaşayırım. Tək Sahil yox, Sahil kimi şəhidlərimiz əl çatmaz zirvədirlər. Onların hamısını Allah rəhmət eləsin. Ana, özünüzdə müğayyət olun, ana, hər şey yaxşı olacaq. Birdən mən anayam, də ağlayıram, birdən kövrəlirdim. Bir də ana ağlama, ən çox da istəyir ki, ağlamayım. Dedim ki, ay Allah, ağlamayacağım. Balamın heç olmasa cənnətdə olduğuma agah elə. Bir gün yatdım, yuxuda gördüm ki, bir uca bir yerdə dayanıb, ağaçdır, çox uca bir ağaçdır. Orada dayanıb, dedim, Sahil, buradan ağarsan, yıxılarsan, bəs bura haradır qurban olun, yıxılarsan buradan. Dedi, ana, bura elə bir yerdir ki, biz bura gətirdik yıxılar, bura elə bir yerdir ki, buradan bizə heç nə ola bilməz. İndi mən öz aləmində fikirləşdim ki, yəqin ki, ora cənnətdir. Döyüş yoldaşları onun haqqında söyləyirlər ki, o bizim aramızda bəlkə də ən gənc döyüşçü idi. Həmişə irəli, döyüşlərin qızğın yerinə can atırdı. Sahil körpə uşaq vaxtından tanıyırdım. O körpəlikdən hərbi paltarına çox meyilli uşaqdır. Deyirdim ki, Sahil, bu nəsinə giyinsən, həmişə sən hərbi paltarına da gəlirsən. Deyirdi ki, dedim, mən əsgər gedirəm. Bir dəfə gəldim ki, balaca bir magazinlər vardı, bu oturmuşdu orada. Mənim nəvəm də bununla yaşıddı. Dedim, ay Sahil, Şahinin də əsgər vaxtı çatıbdır. Nə bilim valla, bəlkə gedəcək, getməyəcək. Dedi, bibi, qoy getsin. Dedim, ay Sahil, balaca uşaqsan, sən nə bir belə hərbiyə həvəsin var sənin. Dedi, bibi, Qarabağı alsaq biz alacağıq. Biz onunla fəxr edirik. O bizim nəslin kökün uca bir zirvədə saxladı. Kövrək təbəssümlü bu gəncin gözlərinin dərinliyində bir kədər, miskil vardı. Qarabağ kədəri, Qarabağ miskili. Odur ki, o döyüş zamanı canını belə əsirgəmədi. Toz döyüşlərində mazən gələdi ki, mən döyüşdəyəm, buradan da mənim üzə qərar verilib göndərəcəklər Füzuliyə. Amma evi işlədim. Mən dedim ki, nətər deyilir, məndən vacib adamlar var deyildim. Dedik, demədi. Mən də biraz saxladım, demədim heç kimə. Axırı getdiyi gün mazən gəlir ki, bəs biz apardım. Mən əsgərlikdən elə bil ki, gəldim 15 gündən sonra getdim. Yəni, 3 ildir ki, rahat bir yerdə ola bilmir. Yəni ki, mən gəldim, o çıxdı, getdim. Yəni, 10 gün gəldi, bura mərcəkdə olur da, gec gəldi, evə gəlir, gəlib dolaşırdı, biz heç nə demir, 10 gün gəlmiş. Yəni, 3 ildir daha doğru düzgün bir oturub danışa bilmədim. Hara girirsən onun şəkili, yəni ondan şəhidlər xiyabanına gitsən, başdan bunların şəkili. Ramadan, tanımadığım adamlar gətirir ki, qoyur qabana. Yəni bunun gözəlik olabilməz. Füzuli rayonu istiqamətində gedən döyüşlərdə qəhrəmancasında həlak olan Sahil Xocavənd kənd qəbirstanlığında dəfn olunmuşdu. Şəhid Sahilə doğma kəndi əbədi məkan beşiyi oldu, qəhrəmanlıq məkanı. Şəhidlik məkanı.
Ölümündən sonra Sahil Hüseynov vətən uğrunda medalı ilə təltif olunmuşdu. Şəhidin doğum günü ilə bağlı keçirilən mərasimdə Ağcabədi rayon icra hakimiyyətinin nümayəndələri, şəhidin yaxınları, müəllimləri, kənd sakinləri iştirak etmişlər. Cənnətdəki ilk doğum günü mübarək, şəhidim.